Telefonumuza müraciət edən Ağdam sakini Zakir Kərimov bildirir ki, 9 avqust 2020-ci il tarixində yol kənarı ilə biçindən gələrkən asfalt yolda idarə etməni itirən sürücü ona xəsarət yetirib. Ayaq nahiyəsindən ciddi zədələr alan vətəndaş sürücünün xahişlərini nəzərə alaraq müalicə xərclərini qarşılaması şərti ilə şikayətçi olmadığını bildirib. Zakir Kərimov deyir ki, o müalicəsi üçün 4200 manata yaxın vəsait xərcləyib və müalicəsi hələ də davam edir. Lakin xətalı olan sürücü ona müxtəlif zamanlarda cəmi 2700 manat pul ödəyib və əlavə də ödəməkdən boyun qaçırıb. Məsələ ilə bağlı polis bölməsinə və müvafiq qurumlara müraciət edən vətəndaşın şikayətinə hələ də baxılmayıb. Təfərrüatlar video reportajda. Mən Kərimov Zakir Əhmədoğlu 1963-cü ildə Ağdam rayonu İmamqoyunbəyli kəndində anadan olmuşam. Mənim maşın vurub, mən sahədə ot pişirmişdim. Onu Çomalıyev qaydanda yolun qırağı ilə qonşumla gəlirdim. Qonşum arabanın içində oturmuşdum. Mən arabadan bir metr aralıda gəlirdim. Haradasa saat, o şim qaranlıq idi, saat 9-a qalmış. 20-ci ilin avqust ayının 9-unda. Birdən qulağıma səs gəldi, tormu səs. Çöndüm, baxdım ki, bir maşın yolundan oynaya-oynaya üstümə gəlir. Qabağından qaça bilmədim. Tullandım, göydə mənim maşını aldı. Aldı, düşdüm, ayağım pis gündə də, o şimdi maşını ayağımı vurub, pis günə salıbdır. İndi də məni vuran adam bana heç bir yardım eləmir. Mən ondan şikayetçi olmamışam əvvəl. Amma sonra bana köməkli eləmədiyinə görə şikayetçi olmuşam. Sonra da müstəntiq mən çağırıb ora ki, gəl bu məsələni həll eləyək. Getmişəm, o da orada olub. Mən yanvar ayının, fevral ayının ortalarına kimi haradasa ayağıma çəkdiyim xərci istəmişəm. O da 4200 manata kimi xərc idi. O da səlçün gətirib mənə 2000 manat pul verib, sonra da 700 manat pul verib, deyir ki, qalanını da verəcəm. Sonra da səni axıra kimi, yəni danışığımız belə oldu. Bana yalvardı, yaxardı ki, barışıq ərizəsi yaz. Müstəntiq də bana dedi ki, yəni bunu barışın yola verək geçsin də, bu məsələ həll olunsun, mənim də işim hasantlaşdırsın, iş məhkəməyə gedib çıxmasın. Bir uzun müddətdən sonra, nə bilim, Seydi, çox adamları minnətə sarandan sonra mən razılıq verdim. Ondan sonra da o mənə o, elə bil o pulu verəndən sonra mənə dedilər ki, get notariusdan ərzə yaz, barışıq ərzəsini notariusda təsdiqləndir, müstəntiqlədir, başqa cürə ola bilməz. Ancaq notariusda təsdiq olunmalıdır. Nə məqsədə mən bilmədim. Nəsə, bunların dediyi kimi elədim. Sonra bu mənə barışıq ərzəsi verəndən sonra zəng elədim ki, mənə dərman zadı. Amma danışıqda belə olmuş ki, yəni məni o çəkdiyim xərci, fevral ayına kimi çəkdiyim xərci ödəyəcək, bundan sonra da məni müalicə elətdirəcək. Də başqa heç bir şey yox, bir dənə müalicə elətmək, müalicə elətdirməlidir. Sonra da həkim ayağım soyuqladı, çirk elədi, həkim dərman yazdı, hər ay nə qədər də 400 manata kimi hər ay xərcim çıxır. Heç arada işləmirəm, nə pensiya almıram, evimə bir qəpik gəlirim, yox. Bir dənə oğlum işləyir, o da 230 manat maaş alır, özünün ailəsi var. Yəni, öz ailəsini çatışdırmıyor, 230 manata bu dəqiqə nə dolandım, ailə sağlamaq olar. Bu barədə mən müraciət eləmişəm Daxil İşlər Nazirinə, yazmışam, Baş Prokurora yazmışam, nə bilim, cənab prezidentə yazmışam, Mehriban Əliyevə müraciət eləmişəm, ancaq
Mən yazdığım məktublar nə prezidentə, nə Mehriban Əliyevə çatmır. Onlara çatsa bu məsələnin həlli olunar. Kimlərsə oradan o məktubu yolluyorlar. Hamısı gəlir, buradan da mavi cavab yazırlar ki, hə, araşdırılır. Amma heç bir şey də araşdırılıb eləmir. Mənim indi hardansa bir alacağım olsaydı, mən heç gedib onu heç kimə müraciət edib, şikayət də eləməzdim. Mənə məcburi qalıb bunu şikayət eləyirəm. İndi şöbəyə müraciət eləyirəm, deyirəm ki, bu məsələ həll olunmalıdır, bunu həll edib. Ayağım axı qangreni eləyir, bu qaralıb ayağım püskünə düşür. Bunu eləmək lazımdır. Onlar deyir ki, sən barışıq ərizəsi vermişsən. Daha burada o vuran adam da bana deyir ki, sən get əlini hara qoysan qoy, 11 min pul vermişsən. Bana heç kim heç nə eləyə bilməz. Məndən müstəntiq 1700 manat pul istəyibdir. Nə bilim, verib verməyib bilmirəm. Amma fakt bana bu adam deyib. Bana da deyir 11 min manat məndən də xərcim çıxıb. Kimə çıxıb, hara çıxıb mən bilmirəm. İndi kimə verib? İndi burada da indi müstəntiqə deyirəm ki, bu məsələni həll eləmək lazımdır. Rəisin də qəbulunda olmuşam. Həll eləmək lazımdır. Rəis də göstərişim verdi, amma heç bir kömək olmadı. Müstəntiqə də deyirəm ki, abala, cavan oğlandır. Bunu deyirəm, bunu həll eləmək lazımdır. O deyir ki, sən barışıq ərizəsi vermişsən, biz bundan sonra nə ara bilərik? Deyirəm, barışıq ərizəsini demişsin, yalvar yaxar olub, vermişəm. İndi də mənə köməkliyi eləmir, tezdənlə şikayət ərizəsi yazmaq istəyirəm. O da deyir ki, elə şey ola bilməz. Nə şikayət ərizəsi? Heç bir bu düz gələn şey deyil. Mən indi köməyimi bizim cənab prezidentimizdən, Mehriban xanımdan, mənim çıxılmaş vəziyyətdə qalmışam. Maaş almıram, pensiya almıram. Ailə vəziyyətimi nəzərə alsınlar, onlar bu yerli hökumətə bir göstəriş versinlər. Yəni, nə tərsə bu köməkliyi olunsunma. Mənim çox pis vəziyyət, ayağım qangreni eləyir, mənim ayağım kəsilmək üzrədir. Yəni, qapqara qaralıb. İmkanım yoxdur ki, gedim mən özümə dərman alıb, ayağımı müalicə elətdirim. Xahiş edirəm prezidentimizdən, Mehriban Əliyevədən göstərişlərimi versinlər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.